Mətbuat konferansında çıxışı zamanı Prezident Volodymyr Zelenski əsas diqqəti Ukrayna Silahlı Qüvvələrinin nailiyyətlərinə yönəldib. Rusiya hücumlarının dəf edilməsindəki hər bir uğur onu sübut edir ki, biz bu təcavüzkərə qalib gələ bilərik deyə Zelenski bildirib. Rusiya hərbi qüvvələrinin Baxmutu planlaşdırdıqları kimi mayın 9-una dək ələ keçirə bilmədiklərini deyən Ukrayna lideri şəhərin tamamilə dağıdıldığından məyusluğunu ifadə edib. Zelenski Avropada təhlükəsizliyin təmin olunmasında birgə səylərin vacibliyindən danışıb. Bizim Avropanın birliği, təhlükəsizlik və sülh uğrunda səylərimiz Rusiyanın bizim təhlükəsizliyimizi, azadlığımızı, bizim Avropamızı məhv etmək istəyə qədər güclü olmalıdır. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen də Ukraynalıların Avropa dəyərləri uğrunda mübarizə apardığını xüsusi vurğulayıb. O, hazırda Ukraynanın Avropa gününü qeyd etmək, tarixdən dərs çıxarmaq və daha yaxşı gələcəyi planlaşdırmaq üçün ən uyğun məkan olduğunu bildirib. Qurum rəhbəri Avropa İttifaqı və üzv ölkələrinin bu mübarizədə Ukrayna ilə çiyin-çiyinə dayandığına bir daha diqqət çəkib. Rusiya hərbi qüvvələrinin artıq ciddi uğursuzluğa düşar olduğunu deyən Ursula von der Leyen Ukrayna tərəfinin hücumları uğurla dəf etdiyini vurğulayıb. Bu nə üçün belədir? İlk növbədə və ən əsası ona görə ki, azad cəmiyyət olaraq Ukrayna milyonlarla qadın və kişinin tükənməz cəsarətinə arxalana bilir. Avropa Komissiyasının prezidenti Rusiyaya qarşı sanksiyaların daha da sərtləşdiriləcəyini də qeyd edib. Fərda Abbasova, İlkin Cəlilzadə, ASTV Xəbər.